dil kişi daha çox sevməyə, qadın daha çox sevilməyə ehtiyaclı bir varlıqdır. Kişi sevməyə, qadın sevilməyə. Elə buna görə də qadında cazibə xilqətən daha çoxdur. Cazib daha çox qadındadır. Yaradılışın qanunlarına baxsaq, bu dediyim mövzunu müşahidə edə bilərik. Ənçilik mövzusu ilə bunu təsdiq edir. Kişi qadına əlçü düşür. Əvvöldən baxsız tarixən həmişə kişi qadına əlçü düşür. Qadın nə qədər fəqir olsa da, belə ictimai nüfuzu olmasa da, belə kişi nə qədər imkanlı da olsa, belə kişi gəlir qadının ayağına. Şəhid Murtuza Mütəaliyallar rəhmət eləsin. Nə gözəl buyurur deyir. Qadın kişini ayağına gətirməyə bacarır. Kişi gəlir. Hətta belə sevgi birinci qadın tərəfindən də başlasa belə, yenə kişi gəlir elçi. Qanun belədir. İstisnası ola bilər bəzi məntəqələr. Mən oxuyurdum keçən dəfə Hindistanda bir məntəqədə qadın kişi elçi gedir. Bu da istisna gözmənçuğudur. Onda şim yoxdur. Qanunlar da görürsüz bu mövzuya uyğunlaşıb. Qadında cazibə çoxdur. Qanunlara da baxırsan ona uyğunlaşıb. Elə buna görə də cazib qadında daha çox olduğuna görə təhrik edici tərəfdə adətən qadın olur. Təhrik edicilik qadında daha çox olur. Buna görə də dinimiz hicabı vacib eləyir. Ki hicab artıq cazibin qabağını alsın. Və Qurani Kərimdən ayə deyirəm sizə. Mövzumuzun təsdiq unvanında. Ya Yuhannəbi ey peyğəmbər qul az vacib. Xanımlarıvadı və, və bənatik qızlarıvadı və, və nisailə möminin və inanclı insanların xanımlarıdır. Ayanda və mumar. Örpəkləri ilə örtünsünlər. Üçüncə zü xilkatən qadında daha çoxdur. Hicab qadını bu mənada daha da qüdrətli eləyir. Hicaba riayət edən xanım daha da qüdrətli olur. Çünki o xanım həm özünü qoruyur, həm cəmiyyəti qoruyur. Gün nə qədə qüdrətlidir xanım. Allah qadına nə qədə qüdrət verib. Ümumiyyətlə belə deyim, Allah xanıma nə qədər böyük missiya verib ki, həm özün qoruyur, həm cəmiyyəti qoruyur. Həm qadın gözün qorusun, həm kişi gözün qorusun. Çox diqqətli olsunlar. Allah sevgidən bizə nə edir? Qadağa qoyur. Allah məhəbbətdən bizə qadağa qoyur. O qədər çox istir qadağa qoyur. Bəzı vaxtlar analarımız eləməzdir bizə uşaq ikən. Yeməyi yimirsən. Ye, Qışqırır, yeməlisən. Məcbur eləyir ki, yeməlisən. Yeməsən səni çölə buraxmayacağam. Yeməsən səni plan yerə aparmayacağam. Ana niyə bu qədər məcbur edirsən məni? Səni çox istəyirəm. Bilirəm acı qalsın, yaxşı olmayacaq. Xəssələn nəsən? Zəifliyirsən. Mən sənə çox istəyirəm. Məcbur sənə yedizdirəm. Allah da bəzi vaxtlar o qədər bizi çox istəyir ki, dey baxma mən də baxma. Doymayacaqsan. Mən səni yaratmışam, bilirəm. Həyatın mənasını tapacaq. İstəmirəm mənasız həyat yaşayasan. İstirəm mənalı həyat yaşayasan. Dünyanı insan şifət eləyər. Amma gələək qadın onun birinci qəlbin fəth eləsin. Aram olsun ki, rahat olsun ki, işdə görə bilsin, xidmət edə biləsin. Necə ki, Ənələssalam xanım Zəhra haqqında deyir. Buyur fəvallah. Allah and olsun Allah'a. Ələssalam -əl deyir. La aghzabatni və la asatli amran. Zəhra məni bir dəfə də olsun qəzəbləndirmədin. Bir dəfə də olsun mənə qarşı isyan eləmədin. Laqad kuntu anzuru ilayha fə tankəşifü ənəl humum vəl əhza Haçan baxıdım xanım Zəhrəyə, qəlbimdə nə qədər qəm-qüssə var idi, hamısı qəlbimdən çıxardı. Bir dəfə baxmağımla deyirdi ki, mənim bütün qəlbimim içində olan o qəm, qüssə nə var idi, hamısı çıxıb gedərdi. Ailəm ümidi bilət